Salam əziz şagirdlər, İncə Baxşalinin 11-ci sinflər üçün olan aylıq sınaq toplusundan yanvar sınaq 49-un izahına başlayıram. Birinci testimizdə düzgün cümləni seç deyir. Burada fikir verirsə, yiyəlik aldan danışır. Siz təkdə deyinə, heç vaxtı students is apostrofu artırmaq olmaz səhvdir. B variantında, the students answers are better than yours düzgünümüzdür. C variantında, these students answers ümumiyyətlə burada yiyəlik alı yoxdur. Bu şagirdlər cavablar deyəmərik. D variantı, this təkdə de students answer verib, amma R cəmbə verib deyə səhvdir. Y variantı, this cəmbə de student apostrofesi artırıb deyə səhv variantımızdır. İkinci testə baxırıq burada. Uyğun sözü seçməliyik. Advice sayılı bir menisim olduğuna görə heç vaxtı cəmlənə bilməz. A variantı səhvdir. B variantı sayılmırsa E artiklından işlənə bilməz. C variantı düzgün variantımızdır. Çünki good advice deyə bilərik. D variantı da sayılmırsa artiklından işlədib səhvdir. Y də sayılmırsa miqdar sayılan işlənə bilməz. Üçüncü testə baxırıq burada, uyğun artiklı seçməliyik. The students of our group deyərik, bizim qrupun şagirdləri artıq müəyyən elədiyinə görə Z işlər edirik. Digər tərəfdə German ölkə olduğu, Alman dili daha doğrusu olduğuna görə dillərin qarşısında artıqlı işlənməz. Digər tərəfdə next term verib növbəti rüb, zaman zərfi olduğuna görə burada da biz artıqlı istifadə edə bilmərik. Düzgün cavabımız C variantımız olacaq. Dördüncü testə baxırıq burada. Uyğun yenə artikla seçməliyik. UK Birləşmiş Krallıq sözü həmişə Z ilə işlənər. Digər tərəfində isə ingilis dili dil olduğuna görə qarşısında artikla işlənməz. Düzgün cavabımız Y variantı olacaq. Beşinci testə baxırıq. R cəmdə olduğuna görə 1, 2, 3 variantlarımız uyğun variantlarımızdır. 4 ilə 5 variantlarımızı biz açsaq, cavabımız burada 1-3 variantımız qalacaq. Görək 2-dəki səhvimiz nədir? Nöqtələrdən sonra spektaklis isim verdiyinə görə mine müstəqil işlənəndir, isimsiz işlənməlidir. Ona görə də 2 səhv variantımızdır. 6-cı testə baxırıq burada. Yenə uyğun sözü seçməliyik, əvəzliyi seçməliyik. Nöqtələrdən sonra one sözünü verib, one sayılə bilən tək isim olduğuna görə iç və et işlənə bilər. Burada C variantı az istifadə oluna bilər. D-də azərsdən sonra isim olmaz. Boss və oldan sonra sayılə bilənsə cəmdə olmalıydı. Əgər azdan sonra sayılə bilən tək isim gələrsə, mütləq ən azı və yaxud da zə-azə formasında olmalıdır. Ona görə düzgün cavabımız A variantı olacaq. 7-ci testə baxırıq burada. 7-ci testimizə sifətin dərəcəsidir. Əgər bizi əsas bağlayıcısını veribsə, biz A dərəcə axtararıq. Yalnız B variantımız pleasant A dərəcəmizdədir. 8-ci testə baxırıq. Cümlə təsdiqdədir. Təsdiq cavab verməliyik. Baxsaq burada fikir versək, A-da birincidə isn't to verib deyə səhvdir. 2 düzgünümüzdür. 3-də düzgünümüzdür. So is İstanbullular. Lakin 4-də Ayza inkar cümlənin sonunda işlənər deyə səhv variantımızdır. 2-3 cavabımız olacaq burada. Y variantımız. 9-cu testə baxırıq. Təmərrü sabah gələcək zaman verib. Gələcək zamanda biz shall be will be axtarmalıyıq. Ona görə də A variantımız will change düzgün variantımızdır. 11-ci testə baxırıq. Burada passive voice məhsul növdə olan düzgün cümləni seçməliyik. Bizə cleaned keçmiş zamanda verib. Demək, was will axtarmalıyıq. Bizim də was cleaned olan bir dənə Y variantımız var. Is cleaned indiki sadə. Has been ümumiyyətlə həfəsi verdikdə işlənər. Cleaned də ümumiyyətlə to be verməyib. D variantı shall will verərsə biz shall will axtara bilərik. 11-ci testdə düzgün modal fiili seçməliyik. Can I write olar, should I write olar. Lakin have to-nun sualı have ilə düzəlməz deyinə 3 səhv variantımızdır. Ought I to olmalıydı, vermədiyinə görə 4-də səhvdir. Düzgün cavabımız 1-2 A variantımız olacaq. 12-ci testdə baxırıq burada. Yenə uyğun sözü seçməliyik, daha doğrusu bağlayıcını seçməliyik. Fikir versək, cümlə ortasında bu əvəzliklərin biz hər birini işlədə bilərik. Lakin özündən sonra xəbər verdiyinə görə is coming, yalnız biz who və what əvəzliyini özündən sonra xəbərlə işlədə bilərik. Bizə də burada who-nu verdiyinə görə C düzgünümüz var. Əslində, burada Y-də zətdən də sonra xəbər işlənə bilər. Sadəcə zətin əvvəlində isim versə özündən sonra xəbərlə istifadə edə bilərik. 13-cü testə baxırıq burada uzlaşmadır. Traffic signals verib bu cəmdə olduğuna görə R cəmdə də düzdür. İkincisi, inin əvvəlində everyone təkdədir. Xəbərimiz V cəmdə verib deyə səhvdir. Üçüncü də baxırıq, ofun əvvəli each təkdədir, is təkdə verib düzdür. 1-3 Y variantımız düzgünümüzdür. 4-dəki səhvimiz poetry cəmdədir, amma bizə is təkdə verib deyə səhv variantımızdır. 14-də baxırıq, ansa feili ilə danışır. Ansa feili feil mənasında olduqda özündən sonra sözünü ilə işlənməz, lakin isim mənasında olarsa özündən sonra sözünü ilə işlənə bilər.
Birincisi to answer fail mənasında to ilə işlənə bilməzliyini biri də atarıq. To visit də fail mənasında olduğuna görə to ilə işlənməzliyi səhvdir. 2-4 variantımız C variantımız olacaq. 15-ci testə baxırıq burada. Uyğun sözü seçməliyik. Əgər bizdə digər tərəfdə mürəkkəb tamamlığa görə to be veribsə, demək to ilə işlənən bir feilləri seçməliyik. Bizə də burada 2 və 4 variantımız olan Y variantımızı götürəcəyik. 16-cı testdə baxırıq, want verdiyinə görə to ilə axtarmalıyıq. Biz burada baxsaq, A variantı Z səhv variantımızdır. Çünki şəxs əvəzliyi işlənilə bilməz. Ona görə deyin də atarıq. Want-ı to ilə axtarırsaq, yeganə variantımız bizim qalır. Y variantımız them to see forması. 17-ci testdə baxırıq burada, cümləyə baxırıq, yeni mürəkkəb tamamlıqdır. Əgər bizə asked veribsə, digər tərəfdə to olar, düzdür. 2-də made verib, to verdiyinə görə səhvdir. 3-də the little boy let his elder brother to repair verib deyinə səhvdir. Çünki let to ilə işlənməz. 4-cüdə isə allowed verib, to buy verib düzgünümüzdür. 1-4 variantımız, D variantımız olacaq. Növbəti testdə baxırıq, 18-ci testdə baxırıq. Had verdiyinə görə feili sifət 2 axtarmalıyıq. Bizim də feili sifət 2 burada. Build sözünün feili sifət 2 forması Y variantı build formasında olacaq. 19-a baxırıq, yenə feilin düzgün formasını axtarmalıyıq. When və while bağlayıcısı olarsa, bu zaman feili sifət 1 olacaq. Yəni B variantı travelling götürməliyik. 20-ci testdə baxırıq burada, buy verib, sözünündən sonra əsasən gerund işlənir. Ona görə də Y variantı giving forması olacaq. 21-ci testdə baxırıq, burada uyğun sual əvəzliyini seçməliyik. Sən deyir, kimdən qorxursan və yaxud da nədən qorxursan deyib, bir dənə bizim C variantımızı götürərik. Həm də cümlə sonunda söz önü ilə yalnız who və what istifadə oluna bilər. Biz də burada uyğun variant kimi what-ı götürəcəyik C variantımız. 22-ci testdə baxırıq, burada uyğun yenə ayrılan sual cümləsində söz seçməliyik. Əgər my niece is veribsə, demək köməkçi feilimiz isdir. Və cümləmiz təsdiqdə olduğuna görə ikinci tərəfi inkarda axtararıq. B variantımız da ola bilər bizim burada, B də Y variantımız da ola bilər. Sadəcə burada niece qardaş, qızı, bacı, qızıdır. Qadın cinsi olduğuna görə isn't she götürəcək Y variantımız. 23-cü testdə baxırıq burada, yenə uyğun sözü seçməliyik. Sual cümləsidir. A variantda how many buckets of water hamısını da verib. Əsas biz ikinci tərəfə baxacaq. Yəni, did they use it in idisini atmayıb deyə səhvdir. B variantında did they use verməliydi deyə səhvdir. C variant did they use verib düzgünümüzdür. D variantında xəbər sonra mübtəda verib səhvdir. Y-də isə mübtəda köməkçi fəil sonra xəbər verdiyinə görə səhv variantımızda. 24-cü testdə baxırıq, cümlə cümlədə sual cümləsidir, yəni söz sırasına görə baxacaq. Əgər bizə həm does, həm how will veribsə, demək cümlə sual cümləsidir. Birinci gələcək burada 4, çünki sual əvəzliyimizi yazmalıyıq. Sonra 1 does gələcək, çünki köməkçi feildir. Sonra mübtədamız gələcək, your head master sözümüz, speak 2-ni götürəcək, danışır, nə dilində fransız 5 götürəcək. 4, 1, 3, 2, 5 ardıcıllığımız D variantı. Olacaq. Növbəti testimizə baxırıq 25-ci testdə cümlə ortasında söz sürəsi qaydasıdır və biz mübtəda xəbər axtarmalıyıq. Lakin what və who-dan sonra xəbər də gələ bilər. Birinci testimizə what-dan sonra xəbər sonra tamamlıq verib ola bilər bir düzgünümüzdür. Sonra ikincidə did it verib deyə səhvdir. Üçdə why-dan sonra she was verib düzgünümüzdür. Bir, üç variantlarımızı biz burada axtarsaq, bir üç variantımız B variantı olacaq. Dörddə də why-dan sonra was she verdiyinə görə səhvdir. 26-cı testdə baxırıq, verilən sözün opposite meaning, əks mənasını tapmalıyıq. Failed kəsilmək deməkdir. Biz yəqin ki, burada Y variantı passive keçmək sözünü götürəcəyik. 27-ci testdə baxırıq, əgər bizə let veribsə, biz letdən sonra to verib səhvdir, bir səhvdir. 2-də make verib və ondan sonra Sally chose verib düzdür. 3-də the student asked the lecture to repeat verib düzdür. 4-də head verib, to ilə verib səhvdir. Cavabımız 2-3 variantımız A variantı olacaq. 28-ci testdə baxırıq, irregular verbs, qaydasız feilləri seçməliyik. Fikir versək, burada qaydasız feillərdən A variantında want qaydalı feil deyə səhvdir, wanted olur. B variantında ask qaydalıdır, ask it olur, look it olur. C variantında packet olur deyə səhvdir. D variantında dance it olur deyə səhvdir. Amma Y variantında to go olur, went, to find olur, found, to sing olur, sought formasında. Düzgün cavabımız Y variantı. 29-a baxırıq, feilin düzgün formasını seçməliyik. Biz də baxırıq burada, özündən sonra isimlə yalnız feili sifət 1-i götürə bilərik.
Diqqət eləsək bu testdə düzgün cavab B variantını götürərik. Çünki cümləmizdə keçmişlik var və keçmişə aid fikir götürəndə artıq itilənmiş qapını götürəcəyik. Düzgün cavabımız B variantımız olacaq. 30-cu testdə baxırıq, uyğun əvəzliyi seçməliyik. R cəmdə olduğuna görə biz burada Z-ləri götürsək, yalnız A variantından D variantımız uyğun gələr. İkinci tərəfinə də yenə R cəmdə verdiyinə görə Z götürsək, düzgün cavabımız D variantımız olacaq. Bu inci baxışlarının 11-in sinifləri üçün olan aylıq sınaq toplusundan yanvar Sınaq 49-un izahı idi. Sağ olun, növbəti sınaq 50-də görüşənədək.